A'nın hansı qiymətində kx kvadrat çıx 5x çıx 3 bərabərdir 0. Kvadrat tənliyinin köklərindən biri 3'e bərabərdir. Kökün birini 3 verir. Yəni x birimiz 3'e bərabərdir. Tənliyin kökünü tənlikdə x'in yerine yazsaq eynilik alınmalıdır. X'in yerine 3 yazsaq k vur 3'ün kvadratı çıx 5 vur 3 çıx 3 bərabərdir 0. 3'ün kvadratı 9, 9k, 5 defa 3, 15, çıx 3, bərabərdir 0. Buranı alır, 9k bərabərdir 18'e. Her tarafı 9'a bölsem k olacak 2. Yani cevabımız burada B variantı. A çıx B, çatışır B çıx A, o da çatışır aynen benim birleşmesi. Çoxluğu aşağıdakilerin hansına bərabərdir? Bunu en rahat yolu Venn diagramla göstersek daha rahat olacak, aydın olacak. Deməli, A, B olsun. A çıx B buradır. A çıx B. B çıx B de bura demektir. B çıx A daha doğrusu. B çıx A da bura demektir. A çıx B ile B çıx A'nın kəsişməsi yoxdur. Deməli, bura olacak boş çoxluq. Bu hissə boş çoxluq olacak. Boş çoxluq. Boş çoxluğundan istənilən çoxluğun kəsişməsi yenə olacaq boş çoxluq. Cavab Y variantı. Düzbucaqlı trapesiyanın oturacaqların fərqi kiçik yan tərəfə bərabər olarsa iti bucağını tapın. Bizə düzbucaqlı trapesiya lazımdır. Düzbucaqlı trapesiya. Bu düzbucaqlı trapesiya olsun. Bunun hündürlüğü olsun. 90, 90, bura 90, bura 90. İndi kiçik oturacaq. Kiçik oturacağa A deyirəm. Bura A'dırsa burada A olacaq. Böyük oturacağa da, böyük oturacağa da B deyirəm. Böyük oturacaq B. İndi bura B olduğu üçün burada A olduğu için bu balaca hissə olacak. B çıx A. B çıx A. İndi bizə deyir ki, kiçik oturacakları kiçik yan tərəfinə bərabərdir. Oturacakların fərqi kiçik yan tərəfinə bərabərdir. Oturacakların fərqi, yəni böyük oturacaqdan kiçik oturacağı çıxsam, mənə verəcək kiçik yan tərəfi. B çıx A. Bura B çıx A olduğu için burada B çıx A'dır. Baxıram, burada alındı. Bərabər yanlı düz bucaqlı üç bucaq. B çıx A, B çıx A. Katetlər bərabərdir. Deməli, bura olacaq 45 dərəcə. Bərabər yanlı düz bucaqlı üç bucağın iti bucağı 45 dərəcədir. Ona görə cavabımız burada 45 dərəcədir. X kvadrat çıx 10x plus 24 bərabərsin tam həllini tapın. Deməli, biz bu ifadəni yazırıq bu şəkildə. X çıx 6, x çıx 4. İkisi çıxır 0. Köşkləri ədəd oxunda qeyd eləyəcəm. Ədəd oxunu tərsinə çəkməyək. Deməli, kökün biri 6'dır, digəri 4'dür. Hər ikisi boşluq olacaq, ciddi bərabərsizlik olduğu üçün. 4, burada 6. 6'nın sağında, x-ə mən 7 versəm, 7 çıx 6, müsbət 7 çıx 4, müsbətdir. Ona görə hasilləri müsbət olacaq. 4 ilə 6 arasında, məsəl üçün, 5 versək, 5 çıx 6, mənfi, 5 çıx 4, müsbət. Mənfi ilə müsbətin hasili mənfi olur. Bura olacaq mənfi. 4-ün solunda x-ə 0 versəm, mənfi 6, mənfi 4 hasilləri müsbət. Bizdən burada soruşur, kiçik 0, yəni mənfi olan isə, mənfi olan isə bura deməkdir. Yəni cavabımız 4-6 intervalıdır. Tam həllini soruşduğu üçün burada tam həll yalnız 5-dir. Yəni cavab burada B variantıdır. Düzgün 6 bucağının kəsişən 2 diaqonalı arasındakı iti bucağı tapın. Düzgün 6 bucağının kəsişən 2 diaqonalı. Düzgün 6 bucağlı çəksək.
Bu düzgün altı bucaklıdır. Çift yanalım biri bu olsun. Biri de bu olsun. İndi bizden soruşur ki, düzgün altı bucağın kesişen iki diagonalı arasındaki iki bucağı tapın. Yani bizden bu bucağı soruşur. Bu bucağ neye beraberdir? Bunun en rahat yolu aslında bunun haricinde çevre çekse daha rahat olacak. İndi görelim çevre çekebilirse çevre çekeceğim bunun haricine. Çevreni dartabileceğimi mi? Yok, dartırılmaz. Neyse bu şekilde təribi mən çekeceğim elinden. Harici çekme çevre gəlib bu təpə nöqtlerden keçir. Ama bu şekilde keçir. Düzgün altı bucaqlı olduğu için tərəflər bərabərdir. Bu tərəflər elə bir ki vətər deməkdir artıq. Deməli 360 dərəcəni bölürəm 6'ya olur 60 dərəcə. Bu beraber vətərlər çevrədən beraber qövslər ayırır. Deməli hər bir qövs olacaq 60 dərəcə. Bura 60 dərəcə. Ona görə burada 60 dərəcə olacaq. Bu bucaqda x desəm x olacaq 60 ilə 60'ın cəminin yarısı yenə 60 olacaq. Bu normal bu üsulla. İndi başqa üsulla yazaq. Normal çevrə çəkmədən görək necə yazacağıq bu sualı. Düzgün altı bucağının bir daxili bucağı 120 dərəcədir. Yəni bura 120 dərəcədir, bura 120. Bura 120 isə tərəflər bərabər olduğu üçün bura 30 olur. Burada 30 olur. Burada 30. Eyni zamanda bura 30, burada 30'du. Burada 30. Baxırıq bizden buranı soruşur. 30 30 cəmləri xarici bucağı verəcək, yəni 60. Yenə cavab B variantı gəlib çıxdı. Əkob AB çıx əbob AB 11 olarsa A və B ədədlərinin ortaq olmayan sadəvuranın mümkün qiymətlərinin cəmini tapın. Biz bilirik ki Əkob AB bərabərdir əbob AB vur C. Əkob AB'nin yerine artık yaza bilərəm 11 üstəgəl əbob AB yaza bilərik. Bərabərdir əbob AB vur C. Hər tərəfi əbob AB'ye bölsəm ona göre yazıram. C bərabərdir 11 bölünsün. Əbob AB plus 1. Yəni hər tərəfi əbob AB'ye böldüm. İndi C ortaq olmayan sıra vurğuların hasili olduğu için deməli C natural ədəddir. C'nin natural olması əbob AB'den asılıdır. Deməli əbob AB 11'e yəni 11 əbob AB'ye bölünməlidir. Əbob AB 1 ola bilər. 1 olsa C alınacaq 11 plus 1 12. Əbob AB bir de 11 ola bilər. 11'in bölündüyü ədəd. AB 11. C de olacaq 1 plus 1 olacaq 2. Deməli C'nin bir qiyməti 11 alındı. Üzür istəyirəm 12 alındı. Digər qiymət də 2 alındı. Cəmləri de olacaq neçə? 14. Oturacaqları 10 santimetre və 6 santimetre. Trapesiyanın hündürlüğü 4 santimetre olarsa sahəsini tapın. Trapesiyanın sahəsi oturacaqları cəminin yarısı vurulsun hündürlük. Yəni 10 üstəgəl 6'nın yarısı vur 4. Bu da bərabərdir. 10'un 6'nın cəmi 16 yarısını çəkir. Yarısı 8. 8 dəfə 4 32. Trapesiyanın sahəsi olur neçə? 32. D variantı. A, O ve B nöqtələri bir düz xətt üzərindədir. Bucaq A, O, C. Bucaq C, O, D. Bucaq D, O, B. Bucaqlara uyğun olarak 3, 5 ve 15 ədədləri ters mütənasib olarsa C, O, D'ni tapın. Baxırıq nəyə? Deməli 3, 5, 15 ədədləri ters mütənasib. Yəni 3'də 1, 5'də 1, 15'də 1. 3, 5, 15'in əkobu 15 olduğu için her birini 15'e vursam, 15'e vursam. Birincisi alınacak neçə? 15'e vuran da 5, 15'e vuran da 3, bu da 15'e vuran da 1. Deməli 3, 5, 15'e ters isə, deməli 5, 3, 1 ilə düz mütənasib olacaq.
Deməli AOC olacaq 5K. Sonra ikincisi COD olacaq 3K. Nəhayət sonuncusu DOB. DOB də olacaq K. Baxırıq açıq bucaqdır. 9K bərabərdir 180-ə. K bərabərdir 20 dərəcə. K-nı tapdıq 20. Bizdən COD-ni soruşur. COD 3K-dır. 3-ü də 20-yə vursaq, nəticə nə olacaq? 60 dərəcə. Yəni cavabımız burada D variantı. Dili 2 santimetre olan kubun tam səthinin sahəsini tapın. Kubun bütün yüzleri bərabərdir. Hər bir yüzü kvadratdır. Kubun 6 yüzü olduğu için kvadratın sahəsini 6'ya vurmaq lazımdır. Ona göre kubun tam səthi 6A kvadratdır. Yəni 6 vur 2'nin kvadratı. 6 vur 4 cevap olacak 24. A variantı. Ədəd oxu üzərində A X nöqtəsi hesablama başlanğıcı O ilə B 36 nöqtələri arasında yerləşir. AO parçası AB parçasından 25% böyük olarsa X tapın. Deməli, ədəd oxu lazımdır mənə. Ədəd oxu lazımdır. İndi hesablama başlanğıcını götürək buranı qeyd eləyək. O nöqtəsi. B nöqtəsi 36'dır. Koordinatı 36 olsun. B nöqtəsi. B nöqtəsi. İndi deyir ki, AX nöqtəsi hesablama başlanğıcı O ilə B 36 nöqtələri arasında yerləşir. AO parçası AB parçasından 25% böyükdür. Yəni burada A qeyd eləsəm AO AO AB'den 25% bölüştür. Yani ben bura x desem, bura x desem, AB'ye. AO olacak. Yani x'in 125%. Yani bir tam %25 x. Şimdi bunların cəmi OA parçası ile AB parçasının cəmi. Yani bir tam %25 x ile x'in cəmi bize verecek neyi? O'dan B'ye kadar olan mesafeni. Yəni 36-nı verəcək. Buradan alır 2 tam %25x bərabərdir 36-ya. Hər tərəfi 100-ə vursam alınır 225x bərabərdir 3600-ə. Hər tərəfi birinci burada mən bölürəm 25-ə. 25-ə bölsəm burada 9x. 25-ə bölsəm burada alınır 36 vur 4. Yenidən burada mən burada harası hesablama. Baxaq yerine başlayır. Yox, problem yoxdur, alındı. İndi buradan hər tərəfi mən 9-a bölsəm x alınır 16. X 16'dır. Bizden A nöqtəsinin koordinatını soruşur. A nöqtəsinin koordinatı. Yəni mən bu x dedim bura. Yəni x buradakı x deyil. A nöqtəsinin koordinatını soruşur bizden. O da 1 tam 25 vur x'dir. Və yaxud da 36'dan 16 çıxacağım. 36'dan 16 çıxsam cevap olacaq neçə? Üzür istəyirəm. 40 neydi? Cevap olacaq 20. A variantı. Deməli 2 kiçik bərabər A. O da 2 kiçikdir 4. Və 3 kiçikdir B. O da 2 kiçik bərabər 5 olarsa AB hasilini ala biləcəyi tam qiymətlərin sayını tapın. Tərəfə vururuq. 2 dəfə 3, 6. Artı kiçik olacaq. Çünki burada bərabərlik var. Burada isə ciddi böyükdür. A-nı B-yə vuranda AB. 4 dəfə 5, 20. Yenə ciddi işarə qoyduq. Çünki bir sərhəd daxili, bir sərhəd daxili deyil. İndi AB hasilini ala biləcək tam qiymətlərin sayı. Tam qiymətlərin sayı olacaq 13 dənə. Cavab C variantı. A'nın hansı müsbət qiymətində alfa ədədinin qoşması alfa ədədinin tərsinə bərabərdir. Alfa ədədinin qoşması A çıx 2 köşkdə 2-dir. Alfa ədədinin tərsi isə 1 bölünsün A üstəgəl 2 köşkdə 2-dir. Yine qoşma onun tərsinə deyir bərabərdir. Burada nə alınır? A çıx 2 köşkdə 2. 2 köşkdə 2. Vurulsun. A üstə gəl 2 köşkdə 2.
bərabərdir 1-ə. Bu da müxtəsərdir. A çıx B, A plus B. A kvadrat çıx B kvadrat. 2 kökdə 2-nin kvadratı 8. Bərabərdir 1-ə. A kvadrat bərabərdir 9-a. A bərabərdir plus minus 3. Bizdən soruşur A-nın hansı müsbət qiymətində? Yəni cavab Y variantı. Üç bucağın uzunluğu 12 cm olan tərəfinə çəkilmiş hündürlük 4 cm olarsa, uzunluğu 3 cm olan hündürlüyünün çəkili tərəfi tapın. Üç bucaqda bilir, xassə var. A vur H-A, B vur H-B. İndi A-nı verib 12, 12-yə çəkilmiş hündürlüyü verib 4, bərabərdir. Sonra H-B-ni bizə verib, H-B-ni. HB'ni verir 3, bizden B'ni soruşur. 12 dəfə 4, 48, 3'e bölsək 16. Yəni cavab oldu 16. Aşağıdakilerden hansı çox əhəlisinin vurğulardan biri deyil? İndi, əvvəlcə bu ikisindən ortaq olan x kubudur. X kubunu çıxardan mötərizə xaricinə qalır x üstəgəl 2. Burada da ortaq olan mənfi x'i çıxardım karşıya. Mənfi x. X üstüne gel 2. Bu da beraberdir. İndi ortak olan x üstüne gel 2'dir. X üstüne gel 2'ni çıxardım mütərizə xaricinə. Qalır x kubu. Çıx x. Yine burada ortak var. Deməli x'i çıxardım mütərizə xaricinə. X vurulsun. X plus 2. Bir de x kvadrat çıx 1. Bu da beraberdir. X vurulsun. X plus 2. X kvadrat çıx 1, x çıx 1, x plus 1 deməkdir. Baxıram, burada x çıx 2 yoxdur. Yəni cavab B variantıdır, düzgün cavab. AB toxunan AC 6, CD 18 cm olarsa AB-ni tapın. Burada deyirəm x. Toxunanın düsturu, toxunanın kvadratı bərabərdir. Kəsənin çöllək hissəsi vurulsun ümumi hissə AD-yə. X kvadrat bərabərdir 6 vur 24 ümumi hissə. 24-də yazıram bu şəkildə 6 vur 4 şəklində. Artı bura görünür. X-imiz bərabərdir 6 vur 2, yəni 12. Cavab D variantı. Sürət və məxrəcinin cəmi 60 olan düzgün kəslərin sayını tapın. Yəni kəsr olsun m böl n. Təbii burada m n-dən kiçikdir, düzgün kəsrdir. Və sürətlə məxrəcin cəmi 60-dır. Deməli necə ola bilər? 1.59 ola bilər. 1.59. 2.58 ola bilər. 3.57 ola bilər. Bu şəkildə azala-azala gedir. Nəhayət ən sonuncusu 29-un 31-ə nisbəti olacaq. Yəni 30-da 30 artıq düzgün kəsirdi. Düzgün olmayan kəsirdi. 31-də 29. Baxın, 1-dən başlayır, 29-da bitdi. Deməli 29 sayda kəsir var ki, sürətlə məxrəcin cəmi 60-a bərabərdir. Təbii ki, düzgün kəsirdən nisbət gedir. Tənliklər sistemindən x-i tapın. İkinci tənliyi, mən 2-yə vursam, 2x çıx y bərabər 8. Birinci tənlidə olduğu kimi aşağıdan yazıram. 0.5x üstəlik y bərabər 7. Tərəf-tərəfə toplasam, y-lər islah olunacaq. 2.5x bərabərdir 15-ə. Hər tərəfi 10-a vursam, 25x bərabərdir 150-yə. Hər tərəfi 25-ə bölsəm, x neçə olacaq? X olacaq 6. Malın alış qiyməti satış qiymətindən 20% az olarsa. Alış, satış. Az olarsa, bu satışdan neçə faiz gəlir əldə olunar? Satışa mən x desəm. Bunun, baxın, deyir ki, alış qiyməti satış qiymətindən 20% az. Yəni, x-dən 20% az, x-in 80% deməkdir. Yəni, 0.8x-də olacaq alış qiyməti. Alış qiyməti 0.8x-dir.
Və burada gəlir nə qədərdir? 0.2x. Deməli, alış qiyməti 0.8x. 100%-dir, 100%. Gəlir də 0.2x-dir. 0.2x də olacaq A faiz. Yəni, hədbə-həd bölsəm, 0.8x-i 0.2x-ə bölsəm 4. Bərabərdir 100 bölünsün A-ya. A bərabərdir 25%. Deməli, cavabımız 25%-dir burada. Perimetri 48 cm olan paralelogramın tərəflərindən biri 16 cm olarsa, digəri neçə cm olar? Paralelogramın iki tərəfin cəmi, yəni biri A-dır, biri də 16 verib. İki tərəfin cəmi perimetrin yarısı olur. Bərabərdir 24-ə. 48-in yarısı. A da bərabərdir 8. Deməli, digər tərəf də 8-ə bərabərdir. Bərabər yanlı 3 bucaq deyir. Bərabər yanlı 3 bucaq çəkirik. Burada. Bərabər yanlı 3 bucağın bərabər xarici bucaqların cəmi təpədəki daxili bucağından 3,5 dəfə böyükdür. Bu 3 bucağın təpədəki xarici bucağı neçə dərəcədir? Deməli, baxaq, bunu necə edəcəyik? Təpədəki xarici bucağı soruşur. İndi deyək ki, bərabər yanlış bucağın, bərabər xarici bucağı. Bərabər xarici bucaqlar bunlardır. Bu bucaqdan bu bucaq. Çünki oturacağa bir ki, daxili bucaqlar bərabər olduğu üçün, xarici bucaqlar da bərabər olacaq. Bərabər xarici bucaqların cəmi təpədəki daxili bucağından 3,5 dəfə böyükdür. Mən bura x desəm bu ikisinin cəmi olacaq 3,5x. Ona görə bura x isə bura olacaq 180 çıx x. İndi yazıram 180 çıx x üstə gəl. Bu ikisinin cəmi də bunun 3,5 mislidir. 3,5 mislidir. Yəni 3,5x. Bərabərdir. Xarici bucaqların cəmi 360-dır. 360. Buradan da alınır ki 2,5x bərabərdir 180-ə. 180. Burada da hər tərəfi ona vursam 25x bərabərdir 1800-ə. X bərabərdir 1800-ü 25-ə bölsəm 72 dərəcə. Təpədəki daxili bucaq 72 dərəcədir. Təpədəki xarici bucağı soruşur. 180-dən çıxıram 72 dərəcəni. Olacaq 108 dərəcə. Cavab 108 dərəcəyə bərabərdir. İfadəsinin qiymətini hesablayın. Burada birbaşa yerinə qoyub hesablamaq da olar, amma bəzi misallar olacaq, biraz uzun gedəcək. Məsələn, burada rahatdır. Yerinə qoyub hesablamaq olar, amma yenə sadələşdirək. Sadələşdirsə, deməli, sürətin açılışı a kvadrat çıx 2ab plus b kvadrat plus 4ab. Bu bərabərdir a kvadrat üstə gəl 2ab üstə gəl b kvadrat. Yəni, bu da nə deməkdir? A üstə gəl b-nin kvadratı. Yazıram sürətdə. A üstə gəl b-nin kvadratı. Məxrəzdə a çıx b, a plus b-dir. A plus b-lərdən biri gedir. Sürətdə a plus b qalır. Məxrəzdə a çıx b qalır. İndi a-nın yerinə 2b yazsam, 2b üstə gəl b, 2b çıx b. 3b-nin b-yə nisbəti. B-lər burada ixtisar gedir və nəticə cavab olur burada 3. Yəni, burada cavabımız 3-ə bərabərdir. Artıq bundan sonraki suallar həlli tələb olunan suallardır. A, x plus 1, bərabərdir 2x plus b çıx 1, xətti tənliyin sonsuz sayda həlli olarsa, a, x kvadrat plus b, x çıx 2, bərabərdir 0, kvadrat tənliyin köklərini tapın. Xətti tənliyin sonsuz sayda həlli olarsa, deyir. Deməli, əvvəlcə vurub açıram mütərizəni. A, x, üstə gəl a, bərabərdir 2x, üstə gəl b, çıx 1. Burada nə alınır? A, x, çıx 2x, bərabərdir b, çıx a, çıx 1. İndi xətti tənliyin sonsuz sayda həlli olması üçün
Sağ tarafta, sol tarafta da sıfıra getməlidir. Həm bura, həm bura. Hər iki sıfıra getməlidir. Deməli A'mız 2'dir. A 2'dirsə deməli B'de 3'dür də. B'de 3. Deməli A'nın 2 və B'nin 3 qiymətində bu xəttəliyin sonsuz sayılı həlli var. İndi gətirib burada yerinə yazıram. 2x kvadrat. Üstə gəl 3x çıx 2. Bərabər 0. İndi kvadrat həllinin köklərini soruşur. Bunu da yazıram bu şəkildə. Diskriminantla yaza bilərsiniz. Mən birbaşa yazacağım bunu. 2x çıx 1 və x üstə gəl x üstə gəl 2 bərabər 0. Hasil 0-sa hər biri 0 ola bilər. Birinci, bura 0-sa x alınır 2-də 1 2-də 1. Bura 0-sa x alınır mənfi 2. Deməli, kvadrat həllinin kökləri biri mənfi 2-dir, digəri də 2-də 1. Daxili bucağı, xarici bucağından 5 dəfə böyük olan düzgün çox bucağın diaqonalının sayını tapın. Daxili bucağla xarici bucaq qonşu bucaqlardır. Qonşu bucaqlar. Deyir ki, daxili bucağı xarici bucağından 5 dəfə böyük. Yəni, bura x desəm, daxili bucaq olacaq 5x. Ona görə də qonşu bucaqların cəmi 6x 180-dir. X olur 30 dərəcə. X 30-dur. Deməli, xarici bucaq 30 dərəcə. Tərəflərin sayı 360 dərəcəni bölürəm bir dənə xarici bucağa. 12. Deməli, tərəflərin sayı 12-dir. Diaqonal sayısı isə n vurulsun n çıx 3 böl 2-yə bərabərdir. Yəni 12 vurulsun 12 çıx 3 böl 2. 12 vur 9-un yarısı. Bu da neçə eləyir? 54. Sincə yazıldı elə bil ki. 54. 5x çıx 2 çıx 7 böyükdür 3 x plus 6 bərabərsin ən kiçik tam həlli ilə bərabərsin tam həllərin cəmini tapın deyir. İndi birinci bərabərsin həllini yazıram. Deməli 5 içəri vursam 5x çıx 10 çıx 7 böyükdür 3x üstə gəl 18. 3x üstə gəl 18. Hesablaması səhv eləmədik. Yox. 3x var keçirsəm 2x böyük olacaq. 2x böyük olacaq. 35'ten x böyüktür neden? X böyüktür 17 tam onda 5'ten. X 17 tam onda 5'ten büyük. Bunu bildik. İndi keçirik o birisi bərabərsi. İkinci. Bunun ən kiçik tam həllini yazaq birinci. Minimum x. Burada 18'dir. Modulu 1'den kiçik olan ədədlər mənfi 1 ilə 1 arasında yerləşən ədədlərdir. Hər tərəfin üzərinə 8 əlavə eləsəm, burada 7 alınır, burada isə alınır 9. Hər tərəfi 2-yə bölsəm, 3 tam onda 5, x 4 tam onda 5. İndi burada tam həlli tapmışdıq. Ən kiçik tam həlli 18'dir. Bu bərabərsin tam hədərinin cəmi. Burada tam hədlər yalnız bir dənə 4'dür. Burada tam hədlər. 18 ilə də 4'ün cəmi 22. Geçen növbəti sualımıza. Perimetri 30 olan üçbucağın tərəfləri 2A çıx 3, 2A çıx 1 və 3A çıx 1 olarsa böyük tərəfi digər ikisinin cəmindən neçə faiz kiçik olar? İndi perimetr tərəflərin cəmi demək ki, tərəflərin cəmi də bizə eləyir 7A, 7A çıxılsın 5, bərabərdir 30. 7A bərabərdir 35-ə, A da bərabərdir 5. A 5. A 5 isə birinci tərəf 7-dir. A 5 isə sonra gəlir 9. 7, 9. A 5 isə sonrakı da olacaq neçə? 14. 14. Bilir ki, böyük tərəf digər ikisinin cəminə neçə faiz kiçik olar? Digər ikisinin cəmini neçə eləyir? Digər ikisinin cəmi 16. 16. İndi deyir ki, böyük tərəf digər ikisinin cəminə neçə faiz kiçik olar? İndi 2 vahid kiçikdir. 2 vahid. İndi mən bunu faizə çevirməliyəm. Mən tapmadım ki 2 16'nın neçə faizidir? 2 böl 16 8'de 1
Bunu da faize çevirsək, 100 faizə vurmaq lazımdır. Bu da elir 12,5 faiz. Yəni 12,5 faiz seçdir.